27-ci dua. Sərhədçilər üçün İmam əleyhissalamın etdiyi dua. İlahi, Məhəmməd və onun əhli beytinə salavat göndər və izzətinə xatir, müsəlmanların sərhədlərini qoru, qüvvənlə sərhədçilərə yardım et və sonsuz qüdrətinlə onlara bəxş etdiyin nemətləri artır. İlahi, Məhəmməd və onun əhli beytinə salavat göndər və onların sayını çoxalt, silahlarını iti et, yerləşdikləri əraziləri mühafizə et, qoruduqları ərazini toxunulmaz et, qəlblərinə ülfət bəxş et, işlərini avand et, azuqələrini arası kəsilmədən onlara yetir, ehtiyaclarını ödə, köməyinlə onları qüvvətləndir, səbrinlə onlara kömək ol və onlara düzgün həll yollarını öyrət. İlahi, Məhəmməd və onun əhli beytinə salavat göndər və onlara bilmədiklərini öyrət, agah olmadıqları şeyi agah et və dərk etmədiklərini başa sal. İlahi, Məhəmməd və onun əhli beytinə salavat göndər və düşmənlə üzləşdikləri vaxt bu məftun edici dünyanı düşünməyi onların yadından çıxart. Cənnəti onların gözünün önünə gətir və cənnətdə hazırladığın əbədi məskənləri, kəramət mənzillərini, gözəl üzlü huriləri, rəngarəng suyu olan axar çayları və çeşidli meyvələri olan ağacları onların gözü önündə canlandır. Ta ki onlardan heç biri düşmənə arxa çevirməsin və qaçmaq fikrinə düşməsin. İlahi, bu yolla müsəlmanlara düşmənlə döyüşdə yardım edərək onların düşmənlərini məhv et və düşmənlərin əlini onlardan üz. Düşmənləri ilə silahları arasında ayrılıq sal, ürəklərinə müsəlmanların qorxusunu sal, onlarla səfər azuqələri arasında ayrılıq sal, onları tutduqları yollarda sərgərdan et və onları məqsədlərindən yayındır. Köməkliyi onlardan kəs, heç kim onlara köməklik göstərməsin. Onların sayını azalt və ürəklərini qorxu ilə doldur. Onları əllərini açmağa qoyma, sərhədçilərə qalib gəlməsinlər və danışan dillərini lal et. Sərhədçilərin əleyhinə danışa bilməsinlər. Onları məğlub etməklə köməyə gələn qüvvələri pərakəndə sal. Bu məğlubiyyəti onlar üçün ibrət dərsi edib və onları döyüşü davam etdirməkdən çəkindir. Onları zəlil etməklə davamçılarının tamahını kəs. İlahi, onların qadınlarını qısır və kişilərini sonsuz et. Mal qaralarının nəslini kəs və səmaya yağış yağdırmaq və yerə bitki bitirmək izni vermə. İlahi, bu yolla İslam əhlini daha da qüvvətləndir. Şəhərlərini qoru, mal dövlətlərini artır, sənə ibadət etmək və səninlə raz-niyaz etmək üçün fikirlərini düşmənlə döyüşməkdən asuda et. Ta ki, yer üzündə yalnız sənə ibadət olunsun və yer əhlindən heç kim səndən qeyrisi qarşısında alnını torpağa qoymasın. İlahi, hər bir məntəqədə yaşayan müsəlmanları onlara qarşı çıxan müşriklərlə
müharibəyə ayağa qaldır və sənin tərəfindən göndərilən, öndə gedən, İslam qoşununun önündə gedən dəstə-dəstə mələklərinlə onlara köməklik göstər ki, düşmənləri uzaq yerlərə qovsunlar. Bir halda ki, onlar, düşmənlər ya qətlə yetirilib, müsəlmanlara əsir düşsünlər, ya da sənin yeganəliyini və şərikin olmadığını etiraf etsinlər. İlahi, düşmən üçün bu saydıqlarımı hər bir məntəqədə yaşayan düşmənlərinə, müşriklərə, istər hindli olsun, istər rumlu, istər türk olsun, istər xəzərli, istər nubəli olsun, istər zəncili, istər səqləbi olsun, istərsə deyiləmi, ümumiyyətlə adını bilmədiyimiz, lakin elmin və qüdrətin sayəsində xəbərdar olduğun digər müşrik ümmətlərə aid et. İlahi, müşrikləri bir-birinə giriftar et ki, müsəlmanların sərhədlərinə təcavüz etməyə imkan tapmasınlar. İlahi, onların sayını azaltmaqla müsəlmanların sayını azaltmaqdan çəkindir. Yəni başları öz müsibətlərinə qarışıb müsəlmanları qətlə yetirməkdən əl çəksinlər. İlahi, onların arasına təfriqə salıb müsəlmanların əleyhinə birlikdən uzaq sal. İlahi, onların qəlbləri heç vaxt aram olmasın və bədənləri taqətdən düşsün. Qəlblərini çarə tapmaqda qafil et və müsəlman kişilərlə döyüşdə əzalarını süsləşdir. İslam qəhrəmanları ilə döyüşməkdə qəlblərini qorxuya sal və Bədir döyüşündə etdiyin kimi onlara əzab yağdırmaq üçün bir qoşun mələyini onların üstünə göndər. Bununla da onların kökünü kəs, şan şöhrətini apar və onları pərakəndə et. İlahi, İçdikləri suya vəba xəstəliyi və yeməklərinə xəstəliklər sal. Şəhərlərini yerə batır, onları abadlıqdan uzaqlaşdır. Çətinliyə sal və qəhətliyə və quraqlığa düçar et. Onların ruzilərini yararsız torpaqlarda və uzaq yerlərdə qərar ver. Onlara yerin qalalarına hakim olmağa mane ol və onları daim aclığa və acınacaqlı xəstəliyə düçar et. İlahi, sənin dininin ucalması, qoşununun qüvvətlənməsi və dostlara bəxş etdiyin nemətlərin artması naminə, müşriklərlə döyüşən hər bir müsəlman döyüşçünün və onlarla mübarizəyə qalxan hər bir mömin mücahidin işini asanlaşdır və sahmana sal. Onu sevinc və şadlıqdan bəhrələndir. Dünyaya olan şövqünü yatır. Ona vəhşət, tənhalıq qəmindən pənah ver. Həyat yoldaşını və övladlarını xatırlamağı ona unutdur. İlahi, onun hər bir niyyətini yaxşı et. Salamatlığını öz öhdənə götür. Salamatlığı onunla birgə et. Onu qorxudan, bədgümandan qoru və cürətləndir. Qüvvətli olmağı ona əta et. Köməklik göstərib onu öyrət, qərar çıxarmaq üçün doğru yolu ona göstər. İlahi, onu riyakarlıqdan və şan şöhrət həvəsindən uzaqlaşdır. İlahi,
Qoy onun fikri və zikri, səfərə çıxmağı və ya vətəndə qalmağı yalnız sənə xatir olsun. İlahi, sənin düşmənin və eyni zamanda düşmənin ilə qarşı-qarşıya dayandığı vaxt düşmənlərdən sayını onun gözündə az göstər. Qəlbində düşmənin şənini kiçil, düşməni ona deyil, onu düşmənə qalib et. İlahi, əgər onu saadətə qovuşduracaqsansa və şəhid olmağı onun taleyinə yazmısansa, onda qoy düşmənlərinin kökü kəsilib, əsirlikdə zəlil və xar olduqdan, müsəlmanların sərhədlərində əmnəmanlıq bərqərar olduqdan və düşmənlərin geriyə qovulduqdan sonra onu şəhadətə yetir. İlahi, döyüş meydanında vuruşan döyüşçünün və sərhədləri qoruyan sərhədçinin evinə köməklik edən, onun ailəsini himayəçiliyə götürən, əmlakı ilə ona köməklik, maddi köməklik göstərən, onu silahla təmin edən, onu düşmənlə döyüşə ayağa qaldıran, onun üçün dua edən və olmadıqda hörmətini saxlayan hər bir müsəlmana, ona mücahidə verdiyin savaba bənzər və o savab qədər savab ver. Onun əməlinin əvəzini elə bu dünyada ver ki, onun üçün nəzərdə tutduğun axirət savabına və hazırladığın kəramətlərə yetişməkdən əvvəl gördüyü yaxşı əməlinin bəhrəsini və sevincini bu dünyada duysun. İlahi, İslamın işlərinə əhəmiyyət verən, müşriklərin, müsəlmanların əleyhinə birləşməsindən qüssələnən və beləliklə, müşriklərlə döyüşə və cihada qalxmaq istəyən, lakin gücsüz olduğu üçün buna qadir olmayan, ya yoxsulluq üzündən işi təxirə düşən və ya bir hadisə ilə üzləşən, yaxud bu istəyinin qarşısını alan bir maniyə ilə rastlaşan hər bir müsəlmanın adını abidlərlə bir cərgədə yaz. Mücahidlərin savabını ona vacib et və onu şəhidlərin və salihlərin sıralarına daxil et. İlahi, bəndən və elçin olan Mühəmmədə və onun əhl-i beytinə, keçmiş övliyalarına hədiyyə etdiyin kimi bütün salavatlardan uca, bütün salamlardan üstün, heç vaxt sona yetməyən və ardı kəsilməyən bir salavat göndər. Həqiqətən sən nemət verən, həmd olunan, başlayan, geri qaytaransan və iradə etdiyini edirsən.